19 fevral tarixində Marinyoli Bələdiyyə Məclisinin iclası keçirildi. Bələdiyyə Məclisinə müzakirəyə 3 məsələ çıxarılmışdı. Bələdiyyə Məclisinin iclasında birinci məsələ 2021-ci il büdcəsində ediləcək dəyişikliklərlə bağlı idi. Marinyoli Meriyasının Maliyyə Büdcə Xidmətinin rəhbəri Vüqar Məmmədov iclas zamanı bildirdi ki, ötən ilin büdcəsindən qalmış vəsait bu ilki büdcəyə artırılacaq. Xatırladım ki, 2020-ci ilin büdcə illi başa satıb və əlbəttə büdcədə qalıb. Biz həmin qalığı büdcədə dəqiqləşdirməyə məcburuq. Büdcəyə keçirilən qalıq 5 milyon 210 min lari təşkil edir. Ancaq bundan 980 min lari sərbəst qalıq qaldı. Qeyd olunan pul bu ilki büdcə ilə həyata keçiriləcək layihələrə bölünəcək. Məmmədovun sözlərinə görə, dəyişikliklər nəticəsində Marinyoli Bələdiyyəsinin 2021-ci il büdcəsi 41 milyon 500 min lariyə qədər artıb. Buradan bələdiyyənin öz vəsaiti 34 milyon 500 min lari, dövlət büdcəsindən ayrılmış vəsait isə 7 milyon lari təşkil edir. İkinci məsələnin müzakirəsi zamanı Marinyoli Meriyasının struktur vahidlərinin sərəncamına dəyişikliklər edilib. Məsələni Marinyoli Merinin müavini Laşa Lobcani dizə təqdim edib. O bildirib ki, bugün qəbul edilmiş dəyişikliklər nəticəsində Marinyoli Meriyasında həyata keçirilmiş yenidən qurma prosesi və xidmət müddəaları 1 mart tarixindən qüvvəyə minəcək. İstəyirik 1 mart tarixindən qüvvəyə minsin ki, sonradan vakant olacaq vəzifələrə müsabiqələr elan edilsin. Qanunla təyin edilmiş qaydada və müddətdə həmin vakant yerlər doldurulsun. Bələdiyyə məclisinə çıxarılmış üçüncü məsələ Marinyoli Algeç istiqamətində hərəkət edən bələdiyyə avtobusları ilə bağlı idi. Məsələni təqdim edən şəxs bildirib ki, qeyd olunan avtobusun dayanacaq yeri Marinyoli bazar ərazisindədir. Buna görə ərazidə əksər hallarda minik avtomobillər dayanır. Avtobus saxlamağa isə yer qalmır. Bələdiyyə məclisi qərar qəbul edib ki, bələdiyyə avtobusunun dayanacaq yerinə qadağa nişanları yerləşdirilsin. Nişana əsasən minik maşınlarına ictimai nəqliyyata aid yerdə dayanmaq qadağan olunacaq.